Balakən rayonunun Qazmiyə kəndində həyət yanı ev satışa çıxarılır. Həyətin girəcəyində navesin başında hal-hazırda adam yaşayır, yəni oturası kimidir. Gördüyümüz ev köhnədir. 10 sot torpaq ilə satılır. 10 sot torpaq ilə qiyməti 20 manata təklif olunur. Yəni torpağı 20 sot da etmək olar, qiymətdə dəyişiklik olacaqdır. Evə aid giriş qapıları qoyulmuşdur, yəni dəmirdən giriş qapıları vardır. Evin arxasında mal tövləsi vardır. Evin arxasında bar verən iri meyvə ağaclarıdır. Qeyd etdim ki, 10 sot torpaq sahəsi ilə də gördüyümüz həyət yanı ev satılır. Yəni 20 sot da satılan evə əlavə etmək mümkündür. Qiymət dəyişikliyi olacaqdır. Nazı baxma şəhətdə olun. Evə aid su xatı çəkilmişdir, yəni hal-hazırda istehkaldadır. Gördüyünüz evin torpaq şərtləməsi var, 26 sotdur. Qeyd etdiyim kimi 10 sotdan 20 sota kimi sata bilər. Qeyd etdiyim kimi trasaya yaxın bir məsafədə yerləşir. Təxminən 100-150 metr aralı bir məsafədə çıxarılan ev 100-150 metr aralı bir məsafədə yerləşir.